Notebook'u ilkin qoruyuculardan biri özün orijinal adaptörüdür. Orijinal adaptör yananda, yəni bu birinci qoruyucudur da, özü yanır, notebook'un ana platasının yanmasının qarşısını alır. Baxın fərqə, bu qeyri-orijinal adaptördir, hansı ki 20 manata satılır. Bu isə orijinal adaptördir. Nə qədər bunun içərisində elektrik enerjisini tənzimləyən, sinusları normallaşdıran və özünü qurban verən sistemi var. Yəni tokda problem olanda ona ana platanı yandırın, özü yanır. Bu yananda gedib ucuz adaptör olsun fikirləşməyin. Ucuz adaptör notebook'un ana platasını yandıracaq, özü yanmayacaq. Amma bu isə özünü fəda elədi, ana plata yanmadı. Bunların özünü, məsələn bu 90 wattlıqdır, orijinal adaptör 90-80 manatdan başlayır. Amma 90 wattlıq girdirmə adaptör A-klass deyirlər, A-klass yox, girdirmə adaptör 20 manatda Aptavoy satır 15 manata. Biz bunların özünü düzəldirik, yanan detalını, bu qoruyucusunu, bu kontroller qoruyucudur, onu dəyişirik, yığırıq verir, yenə də bu orijinal işləyir. Yəni orijinalı təmir elətdirmək birinci seçim olsun, nəinki gedib ucuz girdirmə almaq.